Ramana qəsəbəsində yerləşən Xocalı şəhər 2 nömrəli tam orta məktəbdə Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı tədbir keçirilib. Xocalıda törədilən insanlıq əleyhinə cinayətdən danışılıb. Bildirilib ki, ermənilər Xocalıda vaxtilə mövcud olmuş 14 məktəbin hamısını dağıdıb. Tədbirdə Sonsuz Dəhliz filmi nümayiş olunub. Vurğulanıb ki, 44 günlük vətən müharibəsində Xocalı faciəsi qurbanlarının qisasını alınıb. Şəhidlərin ruhuna hörmət əlaməti olaraq məktəbin həyətində ağaclar da əkilib. Təəssüflər olsun ki, Xocalıda demək olar ki, bütün infrastruktur dağıdılıb. Orada 14 məktəb fəaliyyət göstərirdi. Onların hamısı dağıdılıb. Bizim qəbristanlıqda olan abidələrimiz dağıdılıb. Bizim tarixi abidələrimiz, hansılar ki, orta əsrlərə aiddir, hamısı dağıdılıb. Bu, onu göstərir ki, əgər ermənilər deyirlərsə, bu onların torpağıdır, niyə onlar bunların hamısını dağıdırlar? Bu, onların niyyətlərini, üç yüzünü göstərir.